Tərtər rayonu ərazisində yerləşən bir neçə ümumi təhsil müəssisəsinin inzibati binalarının, həyətiyanı sahələrinin, sinif otaqlarının təyinatı üzrə istifadə edilmədiyi barədə daxil olmuş məlumatlarla əlaqədar Təhsil Nazirliyi tərəfindən yerində yoxlama aparılıb. Araşdırma zamanı rayonun Azad Qaraqoyunlu, Əsçipara, Hacı Qərvənd, Qapanlı və Bəyimsarov kənd məktəblərində qeyd olunan nöqsanlar öz təsdiqini tapıb. Qeyd olunanları nəzərə alaraq, əmək funksiyalarını keyfiyyətsiz yerinə yetirdiyinə və əmək müqaviləsi ilə müəyyənləşdirilmiş vəzifələrin icrasına səhlənkar yanaşdığına görə Tərtər rayon təhsil şöbəsinin müdürü Yaşar Məhərrəmova və müvafiq məktəblərin rəhbərlərinə töhmət verilib. Qeyd olunan halların qarşısının alınması məqsədi ilə aidiyyəti üzrə digər ümumi təhsil müəssisələrində də maarifləndirmə işçinin aparılması tapşırılıb.